Metana diqqət edək. 4 ekvivalent protonu var. Yəni NMR spektronda bir siqnal ola bilər. Bu metanın protonlarının siqnalıdır. Bu siqnal təqribən 1 milyonda 1 yaranır. Proton NMR haqqında olan əvvəlki videolardan bu siqnal nə demək olduğunu xatırlayaq. Siqnal alfa və beta fırlanma vəziyyətləri arasındakı enerji fərqini göstərir. Əgər bu alfa Bu da beta fırlanma vəziyyətidirsə, onlar arasında enerji fərqi olmalıdır. Enerji fərqi tezliyə uyğun gəlir. Çünki E = hν. Enerji fərqi həm də protonun hiss etdiyi təsirli maqnit sahəsinə uyğun gəlir. Bura maqnit sahəsi çəkim. Təsirli maqnit sahəsi enerji fərqinə nəzarət edir. Gəlin buna nəzər yetirək. Əgər müəyyən təsirli bir maqnit sahəm varsa, Alfa və beta spin vəziyyəti arasında müəyyən bir enerji fərqi mülacə. Enerji udulan tezliyə uyğun gəlir. Beləliklə, siqnal müəyyən tezlikli olur. Əvvəl dediyimiz kimi, bu aşağı tezlikli siqnaldır. Və əvvəlki videoda tezliklə kimyavi yer dəyişməni necə müqayisə etdiyimizi tanıtmışıq. Tezliyin az olması zəif kimyavi yer dəyişmə ilə nəticələnir. Buradakı bir zəif kimyavi yer dəyişməsidir. Metandakı protonlar Xlorometanla müqayisədə daha qorunandır. Aşağıdakı xlorometana baxaq. Xlorometanda 3 bərabər protonumuz və NMR spektrimizdə bir siqnalımız var. Bu siqnal milyonda 3.1 dəfə baş verir. Bunun niyə baş verdiyini anlamağa çalışaq. Bir elektromənfi atomumuz var. Xlor karbondan daha çox elektromənfidir. Ona görə də xlor elektron sıxlığının bir hissəsini özünə çəkir və qismən mənfi olur. Burada karbona qismən müsbət yazırıq. Xlor protonlardan elektron sıxlığını özünə çəkir. Bu protonlar tətbiq olunan maqnit sahəsinə görə qorunmayan olur. Bunlar bizim qorunmayan protonlarımız. Əgər protonlar tətbiq olunan maqnit sahəsindən qorunmayandırsa, bu o deməkdir ki, onlar daha təsirli maqnit sahəsindədir. Sadəcə izah etmək üçün çəkəcəm. Proton üçün daha böyük maqnit sahəsi Alfa və beta fırlanma vəziyyəti arasında daha böyük enerji fərqi deməkdir. Alfa və beta fırlanma vəziyyətləri buradadır. İndi artıq qoruyucu protonumuz var. Fırlanmalar arasında daha böyük enerji fərqimiz var. Enerji tezliklə uyğunlaşır. Yəni daha böyük maqnit sahəsi daha böyük enerji deməkdir. O da daha böyük tezlik deməkdir və yüksək tezlik udulur. Və beləliklə bu əvvəlki nümunə ilə müqayisədə daha yüksək tezlikli olur. Burada hər şey nisbidir. Metandakı protonlara nisbətən daha yüksək tezlikli siqnaldır və beləliklə kimyavi yer dəyişmə üçün daha böyük qiymət alırıq. Gəlin hər şeyi təkrarlayaq. Qorunan protonların daha aşağı tezlikli siqnalı var və o da kimyavi yer dəyişmə üçün daha aşağı qiymət verir. Qorunmayan proton daha yüksək tezliklidir və kimyəvi yer dəyişmə üçün daha böyük qiymət verir. Bu ikisini müqayisə etdikdə elektromənfilin təsirini görmüş olduq. Elektromənfa tonda protonlar qorunmasızlaşır və yüksək kimyəvi yer dəyişmə verir. Gəlin bunu fərqli funksional qruplar olan cədvələ tətbiq edək. İndi də fərqli mühitdəki protonların müxtəlif kimyəvi yer dəyişmələrinə baxaq. Dedik ki, Köçülə protonu qorunmazlaşdırsan, daha yüksək tezlikli siqnal və beləliklə daha yüksək kimyəvi yer dəyişməldirsən və bu azalan sahə adlanır. NMR spektrinin solunda qorunmayan protonlar var. NMR spektrinin sağında isə qorunan protonlardan bəhs edəcəyik. Daha alçaq tezlikli siqnal, daha aşağı kimyəvi yer dəyişmə verir. Buna köhnə terminlə desək, artan sahə deyə bilərsiniz. Az öncə metandan danışdıq. Yəni alkan tipli mühitdən danışırıq. Alkan tipli mühitdə karbonun protonu kimyəvi yer dəyişmədə qorunan protondur. Yəni aşağı tezlikli siqnal yada aşağı kimyəvi yer dəyişmə alınacaq. Təxminən 5-2 aralığında bu proton üçün alkan mühitdə gözlədiyimiz siqnal aralığıdır. Bunlar daha qorunandır. Sonra xlorometandan danışdıq. Xlorometanda protonumuza birləşmiş karbonda elektron mənfəət ton vardı. Yəni o vəziyyət budur. Bunun üçün sıradan istifadə edəcəm. Burada elektromənfi atom olan Y var. Y-ki halogenlər yada elektromənfi atom olan oksigen hesab edə bilərik. Yəni əgər Y elektromənfi atomdursa, karbondakı elektron sıxlığını özünə çəkir və karbondakı protonu qorunmayan edir. Protonu qorunmayan etmək daha yüksək kimyəvi yer dəyişmə verir. Təxminən 2.5 və 4.5 arasında 2.5 və 4.5 arasında siqnal görürsünüzsə, bu halogen və ya oksigen kimi elektromənfi atomlara birbaşa birləşən karbondakı proton ola bilər. İki nümunə arasında bu protonun siqnalı təxmini 2 və 2.5 göstərə bilər. Beləliklə, bu proton karbona birbaşa birləşir, ancaq karbon elektromənfi atoma birbaşa birləşmir ancaq bu karbon ilə birləşir. Bu oksigen daha çox elektromənfidir və elektron sıxlığını özünə çəkir. Ancaq elektromənfi atomun birbaşa birləşdiyi karbon nümunəsi qədər deyil. Siqnal kimyəvi yer dəyişmə bu aradadır. Karbonelin yanındakı karbonun protonu təqribən 2 və 2.5 arasında olur. Yenə deyirəm, bunlar hamısı təqribi aralıqlardır və yadda qalması üçün asan rəqəmlər götürməyə çalışıram. İndi spirtin protonuna baxaq. Spirtlərin hidrogen rabitəsi var və bu da protonu qorumayan edir. Yəni hidrogen rabitəsinin artması ilə qoruyucu effekt də artır. Amma hidrogen rabitəsinin qatlıq və temperaturdan asılı olduğu üçün və onlar dəyişmədiyinə görə fərqli miqdarda hidrogen rabitəsi fərqli miqdarda qoruyuculuğu azaldan effekt alırsınız. Siqnallar üçün olduqca geniş aralıq alırsınız. Spirt teqnalı təxmini 2 və 5-dir. Ancaq bu aralıqda olmaya da bilər. Yəni 2 və 5-i spirtin təqribi aralığı kimi düşünün. 2qat rabitənin protonuna baxaq. Proton karbona birləşib. 2qat rabitənin protonu üçün yer dəyişmə təxmini 4.5 və 6.5-dir. Bunun niyə baş verdiyini başa düşməyə çalışaq. Bunu bilməyin yolu elektromənfiliyi istifadə etməkdir. Bu karbonun hibridləşməsi sp2 bu isə sp3 hibridlidir. Hibridləşmə videosundan yadınızdadır ki, sp2 hibrid orbitalı sp3-dən daha çox s-əmalikdir. Buna görə də elektronlar növəyə daha yaxındır. sp2-nin sp3-dən daha elektromənfi olduğunu da deyə bilərsiniz. Əgər bu yolla düşünmək istəyirsinizsə, bu yollardan biridir. sp2 hibridli karbon bu karbondan daha çox elektron sıxlığını özünə çəkir. Burada fərqli rənglə yazım. SP2 hibridli karbon SP3 hibridli karbona birləşən protondan daha çox elektron sıxlığını özünə çəkir, protonu qorunmayan edir və yüksək kimyəvi yer dəyişmə verir. O, bunu izah etməyin bir yoludur. Ancaq bu əsasla bir izah deyil. Çünki növbəti olaraq üçqat rabitənin protonuna baxacağıq. Üçqat rabitə və protonu çəksək, düşünə bilərsiniz ki, bu karbon SP hibridlidir. Və mən biliram ki, sp hibridli orbitalın sp2-dən daha çox s-i var. Sp hibridli karbonun daha elektromənfi olduğunu və bu elektronların karbona daha yaxın olduğunu düşünə bilərsiniz və fikirləşə bilərsiniz ki, o bu protonun qorunmasını azaldacaq və biz bu protondan daha çox kimyəvi yer dəyişməsi olan siqnal gözləyəcəyik. Amma biz bunu müşahidə etmirik. 3qat rabitənin protonu hardasa bu aralıqda çıxacaq. Yəni hardasa 2 və 2.5 elektromənfilikdən başqa şeyləri də nəzərə almalıyıq. Burada protonun kimyavi yer dəyişməsinə səbəb olan başqa bir təsir var. Amma biz o haqqda növbəti videoda danışacağıq. Bu təsir benzin həlqəsində olan protonla demək olar ki, eyni şeydir. Bu müzakirəni növbəti videyə saxlayaq. Bu və bunun haqqında növbəti videoda danışacağam. Aldehidlə davam edək. Aldehidin Oksigenin elektron sıxlığına özünə çəkən aldehidin protonundan uzaq karbonili var və protonun qorunmasını azaldır. Buna görə də proton üçün yuxarı kimyavi yer dəyişmədə baş verən siqnal gözləyirik. Bu proton üçün hardasa 9 və 10 arasında üçün yer dəyişmə gözləyirik. Sonda karbon turşusuna baxaq. Bu proton üçün siqnal təqribən 10 və 12-dir. Yenə də elektron sıxlığına özünə çəkən karbonilimiz var. Elektron sıxlığına özünə çəkən oksigenimiz də var. Buna görə də elektromənfilik effekti, rezonans effekti və həmçinin də hidrogen effektlərini də düşünə bilərsiniz. Bunların hamısı karbon turşusu üçün mövcuddur və hardasa 10 və 12 aralığına baxsanız, karbon turşusunun proton siqnalını görəcəksiniz.